Bir qarın çörək yoxsa bir qarın uşaq? Məşhur ifaçı Rihanna uzun müddətdir ki, albom səssizliyini qoruyub saxlayır. Bəs səbəb nədir? Dinləyicilər bunu hamiləliklə əlaqələndirir. İsmail da onlardan biridir. Hi, I am David Guetta. Salam, adım Davud Güloğludur. Florida ştatında anadan olmuşam. Uşaq yaşlarından Rihannanın konsertinə qatula-qatula bütün mahnılarını əzbərləmişəm. Amma A$AP Rocky ilə evliliyindən sonra Rihannanın musiqi produktivliyi doğum produktivliyi ilə əvəzləndi. Açığı mən buna necə əngəl olacağımı bilmirəm. Buna görə də onun ən çox vaxt keçirtdiyi yerə getdim. Çəkiliş qrupumuzla birlikdə 33 saylı John Kennedy adına dövlət xəstəxanasına yollandıq. Doçent doktor Dre işlərin çoxluğu ilə bağlı bizə köməklik göstərə bilməyəcəyini dedi. Work, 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 work. Ümid edirəm ki, Rihanna tezliklə möhtəşəm səhnələrə yenidən geri qayıdacaq. Sevdiyiniz bir musiqidən zümzümə edə bilərsiniz? Səmadakı almazlar kimi gözəlik. Göz-gözə, çox canlı. Səmadakı almazlar kimi gözəlik. Bir almaz kimi parla. Bir almaz kimi parla. Bir almaz kimi parla. Səmadakı almazlar kimi gözəlik. Bir almaz kimi parla. Bir almaz kimi parla. Bir almaz kimi parla. Oh yeah.